Sizə arıçı vidadinin 100% təbii və təmiz balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. 22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük dəyərli izləyicilər. Bu videonu diqqətlə və sona qədər izləyin ki, Qarabağda cərəyan edən son proseslərdən xəbərdar ola biləsiniz. Son vaxtlar Qarabağla bağlı müxtəlif fikirlər səsləndirilir. Bir qisim artıq müharibənin geridə qaldığını desə də, digər qisim insanlar Ermənistanın növbəti təxribatı hazırlaşdığını qeyd edib. Ehtimal edilir ki, rəsmi İrəvan Tovuz döyüşlərinə bənzər bir təxribata imza ata bilər. Başqa bir məlumatda isə artıq Qarabağda yavaş-yavaş antiterror əməliyyatının başladığı deyilir. Bəs bu nə dərəcədə realdır? Bu videoda suallara cavab tapmağa çalışacağıq. Videonu bəyənin ki, bu məlumatlar daha çox insana çatsın və gündəmdə qalsın. Bildiyiniz kimi Türkiyə-Azərbaycan birgə hərbi təlimləri davam edib. Bütün növ hərbi təlimlər demək olar ki, baş tutub. İki qardaş ölkənin orduları ən çətin reliflərdə, coğrafiyalarda təlimləri uğurla yekunlaşdırıblar. İctimaiyyət bu təlimlərin nəticəsinin nədən ibarət olacağını sorğu-sual edib. Cəmiyyətdən çağırışlar səslənir ki, keçirilən təlimlər nə zaman praktikada sınaqdan çıxarılacaq. Yəni Qarabağın dağlıq ərazilərindən çıxmayan və Rusiyadan açıq dəstək alan separatçı erməni silahlı birləşmələrinə qarşı antiterror tədbirləri yaxın perspektivdə reallaşa bilərmi? Son olaraq Laçında keçirilən iki ölkənin xüsusi təyinatlılarının təlimləri, irəlidə isə Türkiyə, Pakistan və Azərbaycan hərbçilərinin birgə təlimlərinin nəzərdə tutulması ictimaiyyətdə təbii olaraq müəyyən mülahizələr irəli sürməyə əsas verir. Ümumiyyətlə, dövlətlər nəzarət edə bilmədikləri ərazilərdə antiterror əməliyyatlarını hansı hallarda və necə icra edirlər? Bu, beynəlxalq norma və qanunlarla tənzimlənilmir. Ekspertlərin fikrincə, Bakı-Laçın dəhlizinə vizual nəzarəti gücləndirir. Türkiyə ilə birgə təlimlərin dəhlizin keçdiyi bölgədə keçirilməsi Azərbaycanın bu nəzarətdən geri çəkilməyəcəyi, əksinə daha da artıracağı deməkdir və təlimlər bu prosesdə Bakının əlini gücləndirməyə hesablanır. Təlimlər həm də Laçın dəhlizində təhlükəsizliyi təmin etmək və bu hücumlarda qarşı təlim keçirən Rus sülh məramlarına cavab hesab oluna bilər. Bakı və Ankara dəhlizin keçdiyi Laçında əzələ nümayiş edib. Bundan başqa Ermənistan ordusunu modernizasiya edən qonşu ölkələr var. Düşmənə yük daşıyan Xankəndinin silah-sursat keçirilməsində öz sərhədindən şərait yaradan qonşular var. Azərbaycan artıq rəsmi şəkildə buna görə Rusiya və İrana nota göndərib. O baxımdan birgə təlimlərlə həmçinin cənub və şimal qonşularına eyham vurulur ki, müharibə bitsə də problemlər var və Azərbaycan, Türkiyə, Pakistan kimi müttəfiqlərlə birgə hərəkətə keçə bilər. Hərbi ekspert Ramil Məmmədlinin bildirdiyinə görə hər zaman təlimlər keçirilir və mətbuata açıqlanmayan təlimlər də var. Stat. Türkiyədə, Pakistanda və Azərbaycanda müvafiq hərbi bölmələrinin təlimləri olur, lakin ictimaiyyətə açıqlanmır. Mətbuata açıqlanan hissəsi yalnız siyasi mahiyyət kəsb edib. Bu təlimlər təkcə ermənilərə deyil, regionda yerləşən və dost olmayan ölkələrə də bir mesajdır. Bu təlimlərin keçirilməsi həm də birgə təcrübə mübadiləsidir. Təlimlərin əhəmiyyəti həm də budur ki, əvvəllər məkanı haqda məlumat verilmirdisə, indi Azərbaycan təlimlərin olduğu yerləri məxfi saxlamır. Açıqlayır ki, Laçın və Naxçıvan ərazisində hərbi təlimlər keçirilir. Bu, ermənilərə himayədarlıq edən qüvvələrə bir nümayişdir. Antiterror əməliyyatına gəlincə isə artıq əməliyyat başlayıb. Şu ətrafında erməni dəstələrinin cavabı verilib. Bu baxımdan nəticə var və proses davam edir. Daha geniş miqyaslı əməliyyatların keçirilməsi hər an gözlənilendir. Çünki Qarabağdakı separatçıların, xüsusən Vitali Balasanyan, Robert Köçəryan, Serj Sərkisyan, Vako Sakiyan və Araik Arintunyana bağlı silahlı qüvvələr var. Statın sonu. Siyasi şərhçi Ramiyə Məmmədova isə sülh məramlıların olduğu müddətdə geniş antiterror əməliyyatının keçirilməsini istisna edib. Onun fikrincə, ortalıqda üç tərəfli razılaşma var, sülh məramlılar müqavilə əsasında bölgəyə yerləşiblər və müharibədən sonra mülki erməni əhalisi Qarabağın dağlıq hissələrinə qaytarılıb. Stat. Onların olduğu müddətdə atəş açmaq, biz tərəfdən əməliyyatlara başlamaq ciddi təzyiqlə üzləşməyimizə səbəb olar. Rusiya, Fransa və Qərb cəbhəsi bunu dinc əhalini vurmaq kimi qiymətləndirəcək. Ona görə vaxtaşırı separatçı rejimin dörd töküntü silahlı dəstələrinin təxribatlarına cavab verilə bilər. Amma onların təmizlənməsi üçün hələlik geniş əməliyyatlar olacağını gözləmirəm. Çünki sülh məramlılar ərazidədir və Rusiya öz əskərinə güllə atıldığını bəhanə edə bilər.
Bizim üçün indi ən mühüm məsələ bölgədən çıxmayan erməni dəstələrinin evakuasiyasını tələb etmək. Tez-tez onlara bu sənədin 4-cü bəndini xatırlatmaq, bu müddəanı icra etməyən Rusiyanın yadına salmaqdır. Ekspert hesab edir ki, keçirilən birgə təlimlər Rusiya və Ermənistana iki qardaş ölkə arasında müttəfiqliyin hansı səviyyədə olduğunu göstərməkdir. Eləcə də Şuşa bəyannaməsindən sonra Türk xüsusi təyinatlılarının içərilərə doğru, yəni Laçına irəliləməsi ermənilərə bir dağ çəkmək. Bu təlimlər genişlənəcək. Azərbaycan Laçın dəhlizinə birgə nəzarəti tələb edir, Rusiya razılaşmır. Əgər dəhlizə Rus sülh məramlısı ilə birgə nəzarət etsə, ermənilərin istədiyi adamı Xankəndə aparıb gətirmə imkanları məhdudlaşacaq. Onda Arayk bizim əskərin yoxlanışı ilə İrəvana gedib gələ bilər. Bu məsələlərin zamanla həll olunacağını gözləyirəm, hərbi diplomatik siyasət ahəngdarlıq təşkil etməlidir. Statın sonu. Bu arada Xankənddəki separatçı terrorçu rejimin qondarmaqın rəhbəri David Babayan da deyib ki, 44 günlük müharibədən sonra Qarabağ erməniləri tədricən sosial-iqtisadi, psixoloji mənada ayağa qalxmağa çalışır, lakin risklər hələ qalmaqdadır. Babayanın sözlərinə görə Qarabağla bağlı məsələnin həlli üçün ATƏT-in Minsk qrupu həmsədrləri çərçivəsində danışıqlar bərpa olunmalıdır. O, bu kontekstdə İrəvanda ATƏT-in Minsk qrupunun yeni Rusiyalı həmsədrinin Qarabağ separatçılarının rəhbəri Arayik Artunyanla görüşünü çox vacib addım adlandırıb. Babayan bildirib ki, Rusiya sülh məramlıların Qarabağda olması ermənilər üçün təminatıdır. David Babayan deyir ki, Qarabağla bağlı hadisələr ki, ssenari üzrə inkişaf edə bilər. Ya çoxsaylı insan tələfatı ilə nəticələnəcək müharibə olacaq, ya da ermənilər Qarabağı tərk edəcək. Separatçı rejim nümayəndəsinin dediklərinə münasibət bildirən siyasi şərhçi Asif Nərimanlının sözlərinə görə birinci ssenarinin perspektivi zəifdir. Stat, orada kişi çaplı əməliyyatlar ola bilər. Proseslər daha çox ikinci ssenari üzrə gedir. Ermənilər bölgəni tərk edirlər. Ekspert deyir ki, Babayanın separatçı terrorçu rejim üçün mənfi ssenariləri dilə gətirməsi Rusiyadan, Ermənistandan və erməni diasporundan daha çox dəstək əldə etmək məqsədi daşıyır. Və bu, həm də separatçıların çətin vəziyyətdə olduğuna da dəlalət edir. Statın sonu. Hazırda Qarabağda vəziyyət tikan üstündədir. Nikol Paşinyan bir tərəfdən Azərbaycan və Türkiyə ilə yolların açılması haqda müsbət mesajlar versə də, digər tərəfdən buna qarşı olan qüvvələr var. Ehtimal edilir ki, məhz Ermənistan ordusundakı o qüvvələr Paşinyanın sülh planını pozmaq üçün təxribatlara başlaya bilərlər. Azərbaycan isə bütün bunları bilir və məhz bu səbəbdən Ermənistanla sərhəddə Laçın dəhlizinə yaxın bir yerdə Türkiyə ilə təlimlər keçirir. Görünür, pərdə arxasında bizim hələ bilmədiyimiz çox proseslər cərəyan edir. Ehtimal ki, yaxın günlər ərzində nələrin baş verdiyi üzə çıxacaq. Dəyərli izləyicilər, videolarımızı izləmək üçün kanalımıza abunə ola bilərsiniz. Sağlıqla qalın.